Deməli qardaşlar, hal-hazırda ərazidə indi əllərinə boya götürüb muavin də burdadır. Da, da, et azərbaycanski flag nə rəsmlər. Выбирайте, пожалуйста. İzlədiyiniz görüntüləri Kamran Ağayev adlı soydaşımız kanalımıza göndərərək bildirib. Stat: 24 iyul tarixində gecə saatlarında Kazan şəhərində olduğum müddətdə mənə WhatsApp vasitəsilə şəkil yönəldildi. Sibil qutuları Azərbaycan bayrağına boyanmış şəkildə. Mən də təbii ki, ərinmədən dərhal həmin ünvana getdim və xoşagəlməz mənzərənin şahidi oldum. Video çəkiliş etdikdən sonra 102 xidmətinə sivil qaydada etirazımı bildirdim. Eləcə də Kazan şəhərində yaşayan Azərbaycanlı soydaşlarımız tərəfindən yaradılan Milli Mədəni Muxtariyyət Cəmiyyətinin nümayəndələrinə də məsələni çatdırdım. Bir gün sonra səhər saatlarında ərazi üzrə mənzil təmir şöbəsinə başvurdum. İdarə heyətinin rəhbərliyinə kəskin şəkildə etirazımı bildirdim. Dedim ki, Azərbaycan bayrağına bu nə münasibətdir? Onlar məni sakitləşdirməyə çalışdılar və idarə heyəti adından Azərbaycan xalqı və dövlətindən üzr istədilər. İşçi heyətini sorğuladılar ki, bu nə rəsmlərdir boyamısınız? Onlar qeyd etdilər ki, biz ümumiyyətlə heç bir məqsədli şəkildə qutuları boyamamışıq. Sadəcə mavi, qırmızı, yaşıl boyadıq, gözəl görüntüləndi. Əslində onlar zibil qutuları deyil, bina qarşısında qoyulan beton qutularıdır. Çiçək əkilməyinə görə qoyulub, yenicə qoyulub, hələ ki içinə torpaq tökülmüyüb. Amma üzürlü hesab edin ki, biz işimizə məsuliyyətsiz yanaşdığımıza görə vətəndaşlarımız çiçək qutularının içinin boş gördüyündən zibil qutusu kimi istifadə ediblər. Aydınlaşdırdıqdan sonra əraziyə mənim də iştirakımla idarə işçiləri rəhbər müavini getdik. Xoşa gəlməz görüntünün şahidi oldular və zibil olduğunun şahidi oldular. Dərhal sarı boya ilə qutuları rəngləyib görüntünü dəyişdilər və yenidən üzr haqlıqlarını təkrarladılar. Təbii ki, qəbul etdim. Sonra ərazidə yerləşən ərazi vəkilliyinə dəvət olundum, izahatımı aldılar və mənə sivil qaydada müraciət etdiyimə görə təşəkkürlərini ifadə etdilər. Oradan ayrıldım. Gördüyüm işlə qürurlanıram, lakin təkəbbürlənmirəm. Yaşasın müasir Azərbaycan. Üç rəngli müqəddəs şəhid qanı ilə boyanan bayrağım daim ocada qalsın, yetər mənə. Statın sonu. Deməli, qardaşlar, məsələ həll olundu, üzrdə istədilər. Yəni, bu bilmədiklərinə görə, indi belə dedilər ki, yəni bilmədi, bilmədən olub falan. Sonra məsələ həll olundu. Bax, belə olmaq lazımdır. Bax, belə olmaq lazımdır. Heç kimə icazə verməməli lazımdır ki, Azərbaycanın adına hər hansı bir nəsə minus gətirsinlər və yaxud da minus daşısınlar.